kaparak Olimpiya bürünç medalı kazanmışam. Hazırlık çok çetin geçmişti ama çok yaxşı hazırlaşmışdı. Stavka içimiz elirdi 69 ve 60 kilo. Değiş ama gitmedi belə dünənçi. Ama kazandım 3. yerə bürünç medal. Azərbaycan medalı kazandım. Rəqiblər çox çətin idi. Yarın finalımızla vuruşdum. Məşqinin səhətinlə döyüşü sıranda oxdum. Birdən bürünc medalə qədər. Sağ olun. Uğurlar sənə. Nə oldu yaxşı?